Ve başlayırıq dostlar. Anar Hüseynovun bu ərəf ləqəbli adamın söhbəti. Lütfən mümkün qədər çox bəyənmə və bugün paylaşım olsun. Hamı diqqət kəsilsin. Yanınızda nə qədər əlavə səs var, hamısını kəsin ki, ola bilsin ki, səsdə problem olsun, eşidə bilməyəsiniz. Bu bilirsiniz ki, gizli yazılan səs yazısı, restorandır, əlavə səslər var. Mən bu təqdim etməmişdən öncə bunu sizə mütəxəssislərdə xahiş elədim. Burada əlavə səslər var idi, fon səsləri. O səslərin hamısını yığışdırıb, ən normal variantı isə mən təqdim edirəm. Burada da problemlər var. Ona görə də xahiş edirəm, tam sakitli bərpa edin evdə, hamı diqqətdən qulaq assın. Gəldim ki ya bir qadaya. Rahat oldum deyə prokuratura məsələsi bağlandısa pisoda. Getdik. Oturmuşdum. Üzr istəyirəm. Bəli başdan deyim. Deməli bu adamın söhbəti 3 saatdan çoxdur. Mən onun cəmisi bu gün sizə 45 dəqiqəsini təqdim edəcəm. Bu Anar Hüseynov deyilən bu ərəb deyilən adam bu adam hansısa bir cinayət ittihamı olunub, həbs eləyiblər, sonra buraxıblar. Və başla istifadə eləməyə. Oradan başlayıcı, əvvəlin, söhbətin əvvəli mən sizə təqdim eləmirəm. Bir də gördüm ki, hərbisə növbətçisi gəldi. Hərbisə komandiri, mən, nə bilim, qərək gələsə, oturub çay çirib SSK-da. İcazı olaraq cənab Balkov, Vietnam, dedi, nə olub? Dedi, korpus komandiri çay çirib Bakıya çıxdı. Dedi, nə olub, olub? Dedi, şəkəri qalxı. Söhbə gedir Mayıs Bərxudarovdan, dostlar. Vertolyot gəldi, deyir, nazirlikdən. Türkiyə aparılır. Bir də yandım ki, oğlum, mən bunun yanına bir saatdir gəlmişəm. Bu şəkər indiyə qalmışdır. Niyə qalmışdır? Hə, maalesef dur. Şəkər vaxtıydı bu. O axşam tenisi oynamalıydı. Nə başladı? Mənə söz deməliydi. Götürdüm Abbas Əli var, onun adıdandı. Ona yığdım ki, Abbas Əli, qatikan komutan, heç kimə deyəm, hə, şəkəri qalxır. Yerinə qalır şey, Bəkir Oğuzun. İndi içərdədir. Apardılar bunu da ki, Zambalit de Bekir Orucu. Yok, Bekir Orucu Zamkan biri miydi? Zamkan biri. Sonra Gereger'e ise oldu. Ha, başım. Sonra da şey oldu, onun yerine əvəz elədi, həmin dövrdə bir 20 gün. Həmin dövrdə də mənə tutdular qalmış. Qoldular elədilər, apardılar. Söhbət övdü. Prokuratura sənə kömək eləmədi. Yok, yok, eləmədi. Prokuratura, prokuratura da müsəntik biraz başladı, hələm qələm danışmağa uşaq idi. O da nə idi şərəfsin? Mənə deyir ki, biz sən şey elə gələn, dey belə, elə, nə bilim, nə bulu kimə vermişsiniz, kimdən almışsınız, zeynəmsiniz, o 800 manat qalıb, 200 manata qaytarmışam. Dedi, mən adam ol, başımı xarab eləmək, yox, və sənə maysə deyərəm, sənə təcili mayor verdir eləyə. O tutdum belə, tut dartdım, aləm dəydi, orada bir-birinlə poxmuxa qarışdı. Getdim məhkəməyə, məhkəmədə dedilər, get 10 min gətir, yolda Əhmədov vardı, şərəfsiz prokuror, dövlət iddiamısı göstər. Diqqətlə baxın, Azərbaycanın istintaq və məhkəmə orqanları yalnız rüşvətlə fəaliyyət göstərir. Yəni, burada o qədər cəmiyyətimizdə baş verən o qədər negativ hallarla bağlı məlumatlar var ki, baş prokurorluq gərək bu səsin üzərində aylarının işi var. Dedi, kapital bankı görsən, dedim, mən zabitsən, gir ora 10 min çıxart gətir, biləyir sənə işi bağlayın. Söhbət olun. Dedim, sənə heç 10 manat da vermərəm. Dedi, görərsən, neyin etsən. İki iş verdilər, getdim içəri. İçəridəyəm. Bu bir uzun niyə gəldim? Mən bu... Nə qədər oturdun səhərdə? 3 ay 17 gün. Sentyabr ayın 14 gün. 2 iş veriblər, 3 ay 17 gün oturub, müstəndə 10 min işləyə verməyib deyə iş veriblər. Buldum, 2 gün Beyləqanda qaldım, 17-si səhər-səhər etap gəlmişəm Şüvalana. Karantin, marantin, zateşinə görmədim, birbaşa verdilər 102 saylı kameraya. MTN-lə uşaqlar var idi, polisdən var idi, bir də ordudan. Haqon idi, hamısı xata, 102 belə deyirlər. Allah uzaq eləsin, Allah etsin, qismət eləməsin. Amin, amin. Orada oturdum, 3 ay 17 gün. Həmin ərəfədə mənim bu qohumun variz, qaynatamın, dost doğuma, bibs oğlu. Atası da hacı-hacı deyirlər, sonra da uzun müddət Abaxa Estad olub, keçən rəhmətə gəldi.
85 yaşında yaxşı hörmətli kişi idi. Özlərinin bütün turan restoranları onlarında şeydə Sumqayıtda, Qəmrəzatın dağında yanır. Bu bir ay, 20 gün, nə bilim, 40 gündən sonra görür ki, telefonda mənim haqqımda təv ediblər Facebookdə, onları tutub barbədə elə. Bunu da işıqlandıran kim oldu? Ən çox, Tofiq Şahmur. O işıqlandırdı. Bu da görüb, Tofiqi götürüb, görüb ki, kişi, sən bu adamı tanıysan, avukat. Bizdən öyrənmərsən, ha. Yox, Tofiq pis yazmayıb. Tofiq, ha, benim normal. Deyib, ha, bu nə tutuldu, deyib, ha. Bak, diqqətlə qulaq alsın, Əbəz Zeynallı, İlham Aslanoğlu, Abid Qafarov və başqaları, yüzlərlə siyasi məhbus var. Etmədikləri cinayətə görə həbs olunurlar. Amma cinayət törədənlər hansı yolundan xilas olurlar, onu da mexanizmini bu adam danışır. Məllim, mən bilmirəm siz kimsiniz. Vallahi onları tutublar da. Tofiqi bir hikmət yazıda mən sifətim kəmələtdi. Bir bax tutuldu, nədir? Adboy verib, gecə saat 1-ə işləyib, götürüb qaynatamı yığı, qohumu 4 sayısı olub. Qaynatan adı bayramdır, yaşlı ondan böyük, çox 15-20. Deyib, axsaq qal, kürəkən aldadır, deyə kürəkən bir ayda uzatdı, tutublar. Bəs mənə niyə demirsiniz? Deyib, sən restoran işləsən, sənə nə deyək? Bəs mənə yanıma gəlir, gedir, onlarla mənim münasibətim, salam, kəlamam. Bir şey yarayar, səhər tezdən durun şeylə gəlin bura, onların atası ilə. Papam da tanıyır o, salamı, kəlamı var. Həm də yeri kimi də. Üzürsən, mənim qaynanam, qaynatam, deyə tozun əlbəyisindəndir, mən əsriyiləm. Ha, başlıq. Mübariz əlbəyiləndir. Papam cəsarətlə gələr bunun yanına, nə olur? O da İlqara zəng edir, məzarına təsirə. Deyər ki, gəl mənim yanıma, təcrübə işim var. Bunların böyük biznesləri, zatları var, bu işləri, zatları var. Bu işləri var, hə. Durar gələr nə olur? Belə bir oğlandır, mən atıb satam hər bir şeyinə. Bunu şərləyiblər. İlqar götürüb oraya bir hazır sivir. Həmin gün axşam idi, yoxsa bir gün səhər idi, papam gəldi yanına. Apeliyasiya vermişdi siz? Hə, vermişdi apeliyasiya. Apeliyasiyadan baxır, Şirvan apeliyasiyası, Etibar Zamalovdadır. Babam gəldi bir dənə vərək gətirdi, dedi hər şey yaxşı olacaq, narahat olma. Mən dedim ki, evi satın, nə bilir, nəyəsə satın, mənə bir dənə buradan çıxardım. Mən sonra gedim ya Amerikaya, Almanya, Beyzim də öcək. Ev zat hamısını alacaq, narahat olmayın. Ki, də ki, evdə olmasın, maşında olmasın, tüpürüm hər şey var. Sənə yaraşmaz burada oturmaq. Gördüm ki, şu gəldi, iki dənə vərək, bunu boyda. Ay, mənə danışır, hər şey yaxşı olacaq, səbirli ol, bu verdiyimi də içəridə oxuyarsan, burada oxuma. Bunları da hazırlaş məhkəmədə deməyə. Getdim, gördüm ki, bu bütün məhkəməni prokuraturan söhür, yazı da. Bunlar ermənidir, mənə tutanlar, bunlar gedib xas, şey, şam yandırırlar kilisədə mənim tutulduğuma görə. Tulladım kravatın altına belənsi, sumka var orada, tulladım orada qaldı. O yan bu yana başı uzağırdım. Kişi gələn həftə gəldi, oxudun onları. Dedim, mən oxudum, kişi, bu 10 il işləyir, sənə xəbərim var. Ay, yox, narahat olma, belə elə. Onu da mədə, detaxan rəisi. Amma da bir qardaş şeydir, əmsə oldu, bəs belə-belə. Özdə filan yerin sədiridir, sən xoracaq. Gördüm, nə sağlı söhbət oxuyur da bu. Mən etap, metap, zırt, zibil çıxartdılar. Çıxardığından sonra bunun atası, mən onu görməmişəm. Çıxdım, son gün götürdüm, mübarizə yıldım ki, məlim, çox sağ olun, azadlıqdayam, yanınıza gəlmək istəyirəm. Dedim, var buradayam. Gəldim, elə onunla da görüşdüm, Ramoy, həmin günü. 30 günü mənə bıraxdılar. Görüşdən də məhkəmə işləyir. Lazım gələndə 5 dəqiqədir. Həll edirlər. Yox, əgər sənin həbsində dövlət maraqlısı eləməliyib, Əvəz Zeynalı kimisə, qara sən sədə eləmədiyin cinayətə görə. 31 gün əstafırla mənə bıraxdılar. Bəs 30 gün idi, dək yadımda deyil. 30 gün idi deyəsən. Gəldim, onunla görüşdüm. Mən o yan, bu yan söhbət saat dedi ki, sən gəlməliyim burada olacaq. Sənlə görüşmək istəyir. Dedim, mən gedim, elə lazımdır indi, deyə öndə gecə sabah. Deməli, nə baş verir, mahiyyətin, deyim, bax, diqqətlə bir şey verin. Adamı həbs edirlər bunu. Metod belə işləyir. Anar Hüseynovu. Sonra bunu Mədəd Quliyev oradan buraxdırır, buna xəbər göndəricisən bir ifadə ver, həll edəcəyik, bunu buraxırlar. Buraxandan sonra buna deyirlər ki, deyəsən bu Mədəd Quliyevlə, bu İlqar Quliyev bilmirəm, nə əlaqəsi var, qohumdular, nədirlər ya, soyadları təsadüf nədirsə bilmirəm. Mən bu deyək ki, ya qohumdular. Deyirsən, get İlqar Quliyevin yanına. Yəni, həbsdən çıxadırlar, özlərə minnətsiz salırlar, şantaj edirlər və işlədirlər. Get İlqar Quliyevin yanına. Nə üçün gedir? Buyurun.
11'de sen Rusya'ya sana gece uykulandır Rusya'ya diyor sabah gelersin. Sersin gün geldim. Geldik. Bana dedi ki ben tanıyırsan, ben de ki ortak adamlar var bir iki nefer. Bu hərbi ekspert var. Şey tanıyır, Mehmet tanıyır. Ruslan İmamquliyev tanıyırsan da. Ruslan İmamquliyev. Abi Alparslan bu ya. He, baştan xara. Leytinant olanlar bu İlqar müəllimi tanıyır. İlqar müəllimi tanıyır, İlqar müəllim bunu iki dəfə Amerika'ya göndərir. İlqarın oğlu da çox böyük hörməti var, çox böyük ya. Götürüb bunu iki dəfə Amerika'ya göndərir, oxumağa, akademiyada. Ruslan da sabah dışarıda, Allah var adamın üstündə. Ve mənə dedi ki, sən necə zabit olmuşsan, mübariz mənim neçə ildir dostum, mən özüm ordudan polkovnik ehtiyata çıxmışam, indi orada sədirəm, mən nə qədər hərbçilərə kömək eləmişəm, Amerika'ya gəlirlər, o yana bu Amerika deyəndə başıma bir adam çıxdı. Dedim mənim İmamquliyev, Ruslan deyilsən, atavuzlu balasın, dedim, oradan tanıyırsan, dedim, dostumdur, o yaxşı dost deyil sənə. Dedim, niyə məli? Dedim, ona görə ki, o yaxşı dost olsaydı, sən mənlə elə leytinant olandan tanı. Sən Ruslana deyilsən ki, sən Amerika'ya kim göndər? Dostlar, səs normaldır mı? Başa düşürür yoxsa yox? Problemimiz yoxdur. Anlaşılır mı? Bir problem olsa deyim, mən müəyyən şeylər çatdırma sizə. Siz göndərmişsən. Sən bir də ondan soruşarsan. Ruslan deyir, öz Amerika'ya gedə bilər. Doğrudan da dövlətdə dəstək olmasa da, dəstək olmasa mümkün deyil. Dedim, oldu. Ruslan da zankan biriqdir. 928-in. Dedi ki, nə iş görürsən? Dedim, heç nə, ayın üstündə gedirəm hərbi hissəyə, mənə deyib məhkəmə ki, orada ol. Hə, xidmətə davam, dedim, hə. Yaxşı, sabahları bir dənə mənlə görüşək. Dedim, oldu. Hə, mən gedirəm, dedi, Kərəm Vəliyevin yanına, mənə çağırır. Siyasi işlər üzrə mabini idi axanda. Gedirəm onun yanına, görüm sənə nə eləmək olar. Bəlkə bir yaxşı yerə zədə perevod edək səni, xidmət başlasın, dedim, oldu. Diqqətlə baxın, ha, söhbət Tətər məhkəməsinin sədri İlqar Quliyevdən gedir. Adam sanki bütün orduya rəhbərlik edir. Xanlar da, bu da xanlara tabidir. Diqqətlə qulaq asın, başa düşəcəksiniz ki, xanlar kimdir, xanlar nə deməkdir? Bütün ordu xanların şəxsi nəzarətindədir, şəxsi obyekti kimidir. Demək, bu İlqar Quliyev gedir, kimlə ki görüşür, kimə tapşırıq istəyir verir, hərbi məhkəmənin sədri. Hələ bu Tərtər hərbi məhkəməsinin sədri da. Görün indi. Xanlar Vəliyev, hərbi prokuror kimdir, hansı sərayətləri var? Səhər gələndə dedim ki, əməliyəm, bəs mən diplomatiya gələcək belə, zırt dövlətlə vətənə xeyir zat. Girdi belə qoluma, boyu da balası fikirdir. Haqda mən, da bitti sənə kariyerin. Dedim, necə bitti? Nəcməddin oradan əmir verir. Sənin Nəcməddindən qırdın davan var, dedim, bəli. Deyir, sənin olar ikidən də çıxmalıqa səbəb olan Hikmət Mirzəyev onda dost idi. O olub, deyirəm, hə. Deyir ki, bəs, sənin kariyerin bitti. İşdirsə də Hikmət Əsərovun dostuydu. Necə bitti, mənim bir ilim qalıb, pensiya. Deyirəm, bitti də, başa düşürsən, sən gedərsən hərbi istəyirə, sənə 20 gün məzuniyyətin qalıb, onu verəcəklər. Onsuz sənə boyut eləsələr, məhkəməyə verib pul almalısan bunlardan. Bunlar da başına ağıtmaq istəmir. 20 gündən sonra qaydanda ora, 3-ün yiyirsən, 23-ü qaydasan təzdən hərbi istəyir, 20 günlük məzuniyyət. Sənə boyut eləyəcəklər, xəbərin olsun. Baxın, adamı həbs eləyirlər, buraxmaqla boynuna minnət qoyurlar, sonra hərbə bərpa etməyən imkan vermirlər, çörəyə möhtəş qoyurlar və özlərini işlədirlər. Metod belə işdir Azərbaycanda. Kim satdı? Şantaj? Həbs eləyirlər, bunu mədəd buraxdırır. Bu mədədə həyatın boşludur. Gəlir İlqar Quliyev yanına. İlqar deyir ki, sənin bitti kariyerin. Bəlkə də gibi özləri tapışırlar ki, bu dişə götürməyin, ha? Acından öldürün da bu ərəbi. Niyə? Çünki bunlara lazımdır bu. Onu istifadə eləsinlər. Dedim, ha, məllim, yox, mən dağıdacam əlbisən. Başın xarabdır, nətər dağıdacaqsan? Dedim, məllim, bir cənə cəza edin. Üzr istəyirəm, orada tamaşaçımız yazdı. Hikmət Həsənov, Hikmət Mirzəyevlə deyə dostuydu. Görə, 5 dənə cəza vermirlər də bir səhvə görə. Bu nə oldu, mənə tutdular, mən yatdım, təzdən çıxdım. Halbuki 800 manat pul cəlməsin, bağlana bilərdi. Adamım olmadığına görə mən məhv oldum. Qız, qardaş, mənim, yox, sən səbirli ol, sən mənim işlərimlə məşğul olasan. Mənim oğlum Ukraynadadır, ticarət, biznesmen zat, gedəsən onun yanına, bu məzadır. Eşidirsiniz, sən mənim işlərimlə məşğul olacaqsan. Ukrayna zat biraz dalğam getdi, rahatlaşdım ki, yəni ac qalmayacaq da, çörək qazanmağa yer olacaq. Əsas adama nə lazımdır? Qidam olsun, qutardı da. Yaşamağa imkanım olsun, bəs. Ailəmi dolandırım. Hə, dolandırım. Yaxşı olacaq, sən səbirli ol. Daşı da deyir, sənə dövlət işlərinin azadına bir il zat keçsin, ara soysun, bunların yadından çıx. Məhkəməyə verib həll edə bilərik.
Qardaş, birinci çıxdım. Hmm. 2016'da mən çıxdım, 17 oldu, 18 oldu. Yəni, mənə Ukraynaya göndərmədi. Heç özümdə də həvəsi yoxdur, sözümün altısına açıq danışım. Mən məlimin sənətlərini gedəm, dərdlərdən götürürəm, gətirəm, burada kiməsə verirəm, buradan nəsəl qul alıram, aparım, məlimə verirəm. Burada biz söhbət edirik, diqqətlə qulaq asın, deyir ki, mən müəllimin sənədlərini götürürəm, buradan ora aparam, oradan bura verirəm. Söhbət rüşvətdən gedir. Deməli, bu Anar Hüseynov Tərtər Hərbi Məhkəməsinin sədri İlqar Quliyevin rüşvətdə vasitəçisidir. Kamran Əliyev, baş prokuror. Təbii ki, burada indi Kamranın 2 milyon dollar alması ilə bağlı bir informasiya verir. Təbii ki, mən bir hoşuna üçün baxdım, ona inanmadım. Bunlar Kamran Əliyevin də haqqında ola bilir. Kamran Əliyev haqqında biz bilirsiniz də, bizim efirdə Əli Nağıyevdən bərabər bir yerdə 200 bin dollar aldığı barədə fakt var. Amma 2 milyonu güya kimdənsə alıb deyə burada bu şayəni yayır bu Anar. Amma eyni zamanda öz etirafı var ki, bu İlqar Quliyevin rüşvətdə vasitəçisidir. Dərhal həbs olunmalıdır. Dərhal. Adamın öz etirafı var. Və İlqar Quliyevin bütün işləri götürülməlidir. İlqar Quliyev özü saxlanmalıdır, həbs olunmalıdır. Apardığı işlər hamısı yoxlanmalıdır. Bil-bil kimlərin işini aparıb, İlqar Quliyev. Çağırıb soruşmalısan ki, kimdən nə qədər rüşvət alıbsan. Elan edin, hamı gəlib deyəcəkdir. Tək tərtər işindəsən vətənlər, mən şəxsən bilirəm, polkovnik özü deyib, bizim efirdə Mustafayev 50 min, kimsə 100 min, kimsə 300 min, evin satan, eşin satan, arvad uşağının nişan üzünü satan adamları var. Bu günləri Kamran Əliyev özü şantaj elementidir deyə baş prokuror vəzifəsində Azərbaycanda icra edən yoxdur. Yoxsa bu adamlar hamısı həbs olunmalıdır, hamısı cəmiyyətimizdənməlidir. Bu fürsəti Allah bir də bizə verməyə bilər. Gətir götürmə məşğulam da, ortadayam heç nə, minirəm 10 manatlıq avtobuzda 8 manat tərəfə. Gəyərəm. Həy, deyirəm, uzanıram avtobuzda, kitab oxuyaq, yandan aşıq qalanında, istirahat edəm də. Gedirəm ora çatıram, məlim, o bu 10 manatı, çıxardır üstündən 1 manat, 2 manat, dolaşıq. Eşidirsiniz? Aparım deyirəm, ala bu 10 manatı, o da üstündən mənə donanışıqlı verir. Başa düşdünüz? Azərbaycan belə işləyir. Azərbaycan belə idarə olunur. Korrupsiya sistemidir. Rüşvət alır İlqar Quliyev. Hakim kimi bu, Fuad Ələsgərovla görüş təyin edir ki, adam göndərirəm. Fuad nəqd atmalıdır. Bildiniz? Aparır adam pulu verir, o da çıxarır, buna bir yol, 200-300 manat verir, ged apar. Elə konver işləyir, deyənmadan pul fırlanır. Azərbaycanda da analar uşaq pulu gözləyirlər, pensiyasılar, pensiyaların dərmanı gücdən çatdırırlar, əməkli yox, yer yox, amma bu zalim alçaqlar, bu yaramazlar yağ içində böyrək kimi üzürlər. Görün, necə iş qurublar ki, bunlarda rüşvətdə vasitəçi ştatı var. Adam oturub orada ancaq pula bağ gətirir. Şıxım var, yəni Allah var adamın üstündə, indikindən qat-qat yaxşı. Pulum zadı normal, çörəyim zadı yaşayıram. Heç sədə amma xəbərim yoxdur da, nə puludur, nə işidir, kim nə görür, o mənə aidiyyatı yox. Sən işi sənə də aparıb. Sənə də aparıb gəldim, get Samirdən sənə iki haqqa sənə verəcək, götürürdüm, aparırdım. Eşdirsiniz, Samirdən sənə iki paska sənəd olacaq. İki paska yəni 20 min dolar misal üçün. Gəldir, aparır, pulunu verir. Tərtərdən, nə bilim, bir sınqa qoyurdu, bindişqa, qol sındıq, araq. Bu aeroportu çatdır. Orada səndən Oleq adında bir dənə oğlan görüşəcək. Çatırdan bu Oleq da zıraslıyı İlqar müəllim verdi. Tumaya hə, spasibə. Eşdirdə Oleq, hava limanı. Dostlar, diqqətlə qulaq asın, özü də görəcəksiniz. Yəqin ki, birazdan Ərəstun Mələ qoşulacaq bizim söhbətə. İlqar Quliyev bütün fəaliyyəti ilə subut edir ki, adam birbaşa Moskvaya informasiya ötürür. Bunlar hamısı Moskvanın adamlarıdır. Hamısı. Oleq, hava limanı. Sən bilmirsən ki, ona göndərdiyi o hündüşka deyil, karopka deyil, nə deyil, onun içərisində göndərdiyi hansı əlavə informasiya gedir. Məlumat yoxdur. Kimdir bu Aliyev? Mütləq həbs olunmalıdır bu Anar, baş prokuror Kamran Əliyev. Öz şərəfini qorumaq olsa, ən azı sana böhtən atanaya, böhtəndirsa təbii ki, sən özünə bunu böhtənə sebeləyirsənsə, həbs eləyib bu dediyi faktları yoxlamalısan. Nə verir də 150 manat, 200 manat da deyir ki, qoy, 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 qoy
Biz Ukrayna'da yazmaya çıkıyorum. Bir gün bana dedi, haradasan? Dedim Gence'de. Ha dedi, dur yatar taraf. Dedim oldu. Gence'de dostlarımız alın yana getirdim. Dedim. Ama nasıl bilirsen, bu 2017 yılında mevlimi dediler CZN'den şeye. Ben CZN'den de çok sanat sınavlaşmışım. 2017'de mevlimi yanvar ayında verdiler senen zamanla. Aprel ayıydı, neydi verdiler şeye. Nerede bu? Ama sağlıklı dur. Başa düşürsünüz, Siyazan'da işte diye sen ve Bulgar Gulye. Dedi o Siyazan'dan diye taşırdım. Sonra bunu verirler bu Tertar hastalarının hazırlığıyla bağlı. İlgar Gulye'yi verirler Tertar Harbi Mahkemesi'ne sadır. Ya hocam, ne diyorsan ben buraya verdim sana. Yani şahsen tavşırıp verip çekmedim ha. Orada çok itibarlı, çok güvenliyim. Burada bir hışıltı var, siz de olabilirsiniz, tam işitmeyebilirsiniz. Değil İlgar Gulye'yi ben çağırdım bu defa, gittim Tertar'a. Dedi görürsen de, beni buraya şahsen ilhameliyem koyup. Ve deyip ki oraya mütlak çok hususi bir etibarlı adam koymak lazımdı. Bütün bunlar hamısı Tertar cinayetine hazırlık merhelesi daha. Dikkatim şey verin. İlhameliyev'in doğrudan mı haberi var bu işten? Doğrudan mı İlhameliyev bu İlgar Gulyev'i oraya etibarlı adamı kimi koyup? Doğrudan mı İlhameliyev orada evvelceden böyle proseslerin baş vereceğini bilirmiş ve emri o verip bütün bunlara mütle aydınlık getirilmeli. Son iş yapabilen adam dediğim bir numaralı adamımızı verdim. Beni verdiler 19 rayon. Tabitskiyim dedi. Dedim Allah karşım. 19 rayon. Evet. Resmesim oldu. Ela, ben neyliyimse Tengar alçılar başladı. Benim sizler zatlar var. Her bir sene de dili tervisler diler. Rajans Tengar'ın katıp katıp danışacak. Zor zor tespit edecek. Mənim de prokuraturadan təşrif gerek. Hani prokurorundan. Müştərəklik ediyor, yoldaşlık ediyor. Onların verdiği kararı əsasən. Mənim işim onsuz da değil. Bunu güclü. Dikkatle fikir verin bu hissasında çok xahiş edilen biri de. Görün Azərbaycanda məhkəmə ne işleyir? Ha dedi, dur yatar taraf. Dedim, oldu. Kendisi dostlarımız alın yana getirdim, dedim. Ama nasıl bilirsen, bu 2017 yılında mevlimi dediler CZN'den şeye. Ben CZN'den de çok sanat sınavlaşmışım. 2017'de mevlimi yanvar ayında verdiler senen zamanla. Aprel ayıydı, neydi verdiler şeye. Nerede bu? Ama sağlıklı. Bir bakın, 2017'nin aprel ayında İlgar Gulyev'i verirler. Tertar cinayetini hazırlayıplar. Bu bakıma aldı o işlere. Gönderirler Tertar Harbi Mahkemesi'ne. Şu dur cevabı hocam. Ne diyorsan ben buraya verdim sana. Yani şahsen tavşırıp verip çekmedim ha. Orada çok itibarlı, çok güvenliyim. Çok iş yapabilen adam dedim. Bir numaralı adamımızı verdim. Beni verdiler 19 tane rayon. Ben tabi çıkayım dedi. Dedim Allah karşım alayım. Evet, resmesim oldu. Ela, ben neyliyimse Tertar hastalar başladı. Benim sizler zatlar var. Her bir sen... Tertar hastalar başlayıp hapsler zatlar var ve bundan sonra dili tervisler diler. Rajans Tengar'ın katıp katıp danışacak. Zor zor tespit edecek. Mənim de prokuraturadan təşkil. İşte siz katıp katıp danışırlar. Bu zor tədbir edecekler. Evvelden bilirler ha bunu. En maraqlı burasıdır deyir. Mənə de prokurorluqdan baxın. Müştərəkli yani prokurorluqdan. Müştərəkli ediyor. Yoldaşlık ediyor. Onların verdiği kararı əsasən. Mənim işim onsuz da değil. Baxın. Deyir ki İlgar Gulyev mənə dedi ki, Tertar hadisələri başlayıb, burada zor tədbiq edəcəklər. Və hərbi prokurorluq da mənə yoldaşlıq təklif edir. Məhkəmə də, Azərbaycanda belə işləyir, məhkəmə. Hakim ve bunu məhkəmə sədri etirə verir, hamısını. Bu ilki Məmməd dostlar. Bu, ay, mən belə işləmişəm, mən belə demişəm. Adam öz səsiydi, DTX-nın əməkdaşına, buyurun, nələr danışır. DTX-nın əməkdaşı, bu bilmir təbii ki o DTX-nın əməkdaşıdır, sağ olsun uşaqlar əlaç deyiblər. Deməli, deyir ki, İlgar Gulyev mənə dedi ki, hərbi prokurorluq mənə yoldaşlıq təklif eləyir. Gə bir yedə işləyək. Bu işləri həll eləyək. Və burada bir ifadə işlədir. İlgar Gulyev dedi ki, baxın, güclə araşdırmaq deyil. Mənim işim prokuraturanın verdiyi vəsadətə əsasən burada iş kəsmək. Qərar seçmək. Qərar verməkdir. Mənim işim prokuraturanın verdiyi vəsadətə əsasən burada iş kəsmək. Qərar seçmək. Deyir, mənim işim bu işi belə əsaslı araşdırmaq deyil. Prokurorluğun göndərdiyi işə qərar verməkdir. Vəssalam. Dostlar, bütün bunlar hamısı
tərtər işində bu hakimlərin hamısına, özə tək İlqar Quliyevin yox, qəsdlə və bilə-bilə qanunsuz hökm çıxarmalarının sübutudur. Adam hədə vəzifədədir. İlqar Quliyev hələ də insan tayyəllidir. İlham Aslanoğlu həbsdədir. Budur vəziyyət. Mən əslində prokuran verdiyi qərarla bunların hamısına yuxarıdan da belə tələb olunur. Ömürü versin, geçsin. 30 neçə nəfərdir. İşdiniz, prokurorluğun deyil qərarı ilə və yuxarı bunu belə tələb edir. İlhamız İlham Əliyev deyir ki, bunlara ömürlü versin. Elə bir ki, üzr istəyirəm, İraq zimbalarımızda elə bir ki, heyvan it haqqında, toyuq haqqında danışırlar. Elə ver deyəsin ömürlü versin, alan. Necənə deyil, ver ömürlü. Azərbaycan balası zəhərləmə ölsün, ver ömürlü geçsin. Baxın, bu da məhkəmədir. Bu binamız alçaq hələ də vəzifədə daha bilgər Quliyev. Bu adam insan taliyi həll edir bugün. Kamran Əliyev də qulağını uzun qulaq kimi sallayıb elə bir ki, belə şeylər olmuyor, baş verməyibdir. Dostlar, bu material 15 gün bundan öncə, hələ bəlkə də daha çox, hörmətli Ərəsli Oruç tərəfindən şəxsən Qasım Məmmədova təqdim edilmişdi baş prokurorluğa. Heç bir tədbir yoxdur. Heç bir. Bunu dinləyəndən sonra dərhal çıxmalı idi baş prokuror prezidentin qəbuluna. Qoymalı onun qabağına ki, buyurun, cənab prezident. Bax, adam özü hər şey etiraf edib. Buyurun. O cinayətçi tamamilə quramadı. Qəsdlə və bilə-bilə əvvəldən düşünülmüş vətənə xəyanətdir bu. Tədbir görün. Heç bir şey yoxdur. Tədbir yoxdur. Ona görə Ərəsdürmə məcbur qaldı ki, qurban bu səsi biz ictimailəşdirməliyik. Və bu səsdə dostlar, çox təhlükəli məqamlar var. Bir çox şeylərin də biz deyirə verməyəcəyik. Bizim ortaq bir neçə dənə tanışlarımız çıxıb. Birimlə Məhəmməd belə adını eşitdim, Zaməhdin də yadına gəlir o vaxtı. Qəhrəmanı yanına götürdülər. İşə, Harmoniya Şirkətlər Qrupunun böyüyüdü Zaməhdin Azərbaycanda. Mənlə yaşı olmalı. Onunla bir dəfə oturduq, müəllim haqqında danışdıq. İlqarın belə bir xüsusiyyəti var, mən onu görmüşəm. İndi buyurun, İlqar Quliyevi bir hakim kimi necə təsvir eləyir? Diqqətən baxın, görün, bunu danışdığı haqqındakı adam hakimdir, yoxsa biznesmendir. Allah zarəsin, bizim üçümüzün dəyən məhkəmə işitçisi problemdir. Məhkəməyə gedib dirəndirik, məhkəmə deyir ki, 35 min verməsəz bu işi alınmayacaq. 30 minlə də geri, yəni deyir, ayaqa qardır ki, 5 min ilə gətir. İlqar el adamdır ki, onda olsa Allah, 5 min apar ona verir ki, bu işi həll elə, başqasının məhkəməsi daha. Tərif deyir, İlqar tərif deyir ki, 5 min ilə eləyəcəklər. Məhkəmə yox deyil, bazardır. Mehribanın bazarıdır. Mehribanın hesabı bu bazardan durur dostlar. Ey Azərbaycan xalqı, ailin başa düşün. Sizi nə günə qoyublar, sizi nə yerinə qoyublar. Nə yerinə. Başa düşün. Sizin dərinizi soyub, İlqar Quliyev kimi namusdan əliyinə. Mehriban harın həyatını təmin edirlər. Mehriban hesabı milyardlarla dolmalıdır. Belədir vəziyyət. Azərbaycan qadını isə 5 uşaq doğub böyüdən qəhrəman analar. Uşaqlarına səhər yeməni verəndə günortanı verəndə axşamın dərdini çəkməlidirlər. Və mehriban nifrətlə, iyrənə-iyrənə sizə baxmalıdır. Çünki sənin qanı qanından, milləti millətindən, kök-kökündən, əxlaqı-əxlaqından deyil. Başa düşün. Budur məhkəmə, bazar budur. 5 min ona verir, gecə problem yoxdur. Həmənən danışdı bu məsələləri, dedi, bunların dilini sən yaxşı bilərsən, mənə kömək eləmək lazımdır, əslində həm mənə kömək eləmək lazımdır, həm də bu bədbaqlara. Həm də başqa şeylər var orada. Məsə deyir ki, prezident deyir ki, ay Fransa, ay İspanya, mənim vətəndaşımı erməni tutub zorluyur. Bax, önəmli olan dostlar burasıdır. Deməli, biz neçə vaxtı bu cinayətin motivini araşdırırıq ki, bax, bu cinayət deyə tura desin belə. Bir baş komutan, bir prezident, bir vəzifəli şəxs niyə öz ordusuna belə zülüm versin? Bunu izah edib İlqar Quliyev. Yalanı düz özü bilər. İlqar Quliyev tərtərəb məhkəməsi sədridir. Anar Hüseynova, bu ərəb ləqəflidir bu adama, izah edir ki, prezident İlham Əliyev məlumat verib Fransiya, Avropaya ki, ermənilər mənim əskərimi zorlayıblar. Və bizə də tapışırıq veribdi ki, sübut edin, ki, prezident yalan çıxmasın. Dediyi sübut olunmalıdır. Ona görə bir adam heç olmasa axtarılmış da ki, bir adam heç yox. O çıxır desin ki, mən deyir, mənə zorluyum, muştuluğumu verin. Ki, mənə prezidentim yalan danışmayayım. Dostlar,
Mən bayaq giriş sözümdə dedim cuya. Cuyası nədir, nə demək istəyirəm? Mən şəxsən bu gündə inanmıram ki, əvvəla mən yoldaşlarla bu materialı araşdıranda çox maraqlandıq. Bütün sosial şəbəkələrə rəhbərlik elədik. Bu xarici siyasətlə məşğul olan, prezidentin fəaliyyətini izləyən yoldaşlarla danışdıq. Heç kəs belə bir materialın olduğunu tapa bilmədi, demədi. Ki, güya İlham Əliyev nə vaxtsa deyib ki, ermənilər mənim əsgərimi zorlayıb, belə bir şey olmayıbdır. Ona görə mən güya deyirəm ki, bunlar prezidentin adından istifadə edirlər. Mən istəyirəm İlham Əliyev ailesi başa çıksın, bu xalq bilsin ki, bu İlham Əliyev doğrudan bu debildir, bu xəstədir, bu dəridir bu. Bunun haqqında bu qədər şeylə danışır. Bunu vezan deyib, bu əksində bunlara vəzifə verir, bunlara mükafatlandırır. Bunu belə çox da düz deyirlər. İlqar Quliyev deyir ki, İlham Əliyev söz veribdir Avropada, belə bir şey olub. Bizə də tapışır ki, sübut edirlər, biz sübut edəməliyik. Bəstələm, deməli, tərtər cinayətinin motivi budur. İlham Əliyevin sözünü təsdiqləmək üçün, İlham Əliyev öz sözünü təsdiqləmək üçün Avropanın qarşısında bunlara tapışıq veribdir ki, xanlar vasitəsilə. Necə olur olsun bir adam, iki adam boynuna almalıdır ki, götürməlidir ki, onu zorlayıb ermənilər. Ərəbin dediyindən bu çıxır. Yalan deyil, düz deyil. Bu araşdırılmalıdır və bunun araşdırma vəzifəsi dövlət təhlükəsizlik xidmətindədir. Baş prokuror burada artıq heç bir şey bilməz. Çünki prokuror yerində deyil. Deyə bilərsiniz ki, Qurban Məmmədov, sən deyirdin ki, bu Əlinağıyevdə rüşvətxordur. Bəli, Əlinağıyevdə rüşvətxordur. Amma bu səsi yazıb bizə ötürənlər, bunlar DTX-nın əməkdaşlarıdır. DTX-da namuslu adamlar kifayət qədər var. Bütün orqanlarda var. Amma bu məsələ dövlət təhlükəsizliyimizdən bağlı deyə bunun da araşdırılması mütləq aparılmalıdır DTX tərəfindən. O bir üçün sübut edə. Gəlirik bura. Vətənə xəyanət edənlər yoxdur. Açdı bu məsələləri. Dedi, bunların dilini sən yaxşı bilərsən. Mənə kömək eləmək lazımdır. Mən əslində həm mənə kömək eləmək lazımdır. Həm də bu bədbaxlara. Həm də başqa şeylər var orada. Nəsə deyir ki, Prezident deyir ki, ay Fransa, ay İspanya, belə adam mənim vətəndaşımı erməni tutub zorlayıb. O bir üçün sübut edə. Gəlirik bura. Vətənə xəyanət edənlər yoxdur. Deyirəm ki, qardaş, sən erməni zorlu. Yox, mən erməni görməmişəm. Olur, avtomatik erməni tərəfdə də. Prezidentin dediyi... Məntiqədə bir şey verirsiniz siz. Çox maraqlı da, baxın. Bu da boşa. Deməli, bu yaramazın dediyinə bir şey verin. Deməli, etmədiyi cinayəti boynuna götürməyən olur erməni tərəfdə. Deməli, bir şey verin, nə siz? Görün, elə bir argument qoyub ortalığa ki, əgər müşfiq boynuna götürməsə, deməsən, ermənin tərəfindəsən, sən prezidentin deyib ki, ermənin səni zorlayıb. Prezidentin dediyi yalan olmasını deyə, adamlar vətən xayin olduqlarının boynlarını almalıdırlar. Baxın, aziz, müşfiq buyur. Mikrofon az. Birinci demək istəyirəm ki, vətən xayini bu... Ama... Bu, izləyədə, Ərəb ləqəmli var, anarası söyləyəm. Onun cəddəbə nəslidir. Mən buradan onu elə təhqir formasında da deyirəm. İndi sübut olunacaq ki, bu danışıqlarla elə vətən xayini kimdir? Elə bu danışıqlarla sübut edir ki, o vətən xayinidir. İlqar Quliyevlə bir yerdə. Bəli. İkinci, o Ərəb ləqəmli şəxs o vaxtı mənə də gələndə dedi ki, bəs bu haqda Avropaya məlumat veriləcəkdir ki, şeydir, nədir, nədir, mən onu danışıqlarımda da demişəm ki, deyirdi ki, Avropaya məlumat veriləcək ki, güya ki, bu, biz ermənilər bizim əskərlərimizə zor tədbiq edirəm. Mən də güldüm. Dedim, ha, sən nə danışsan, sən başı xarabdır. Dedim, mən 100 minlərə erməninin ölümü ilə Avropa qarşısında dağıt edirəm. Bir dəqiqə, bir dəqiqə. Deməli, bu, sənlə danışanda birbaşa bu şey sənə deyibdir ki... Bəli, bəli, deyibdir. Nətər deyil, anlamadım, hoş olsun. Deyir ki, maddə ki, bu işi məni prezident göndəribdir bura. Ki, bu oyunlarına götürsünlər, onlar başqa cür şey yoxdur işçilasına. Mən də güldüm, dedim, ha, elə şey olar. Dedim, nəyə qarşılığında? Deyir, dedi ki, Avropaya məruz olunacaq ki, bəs ermənilər bizim əskərlərimizi zorlayıb, bu vətən üçün xidmətdir, nə bilmə. Dedim, sənin başı qaraltı gedişinlə məşğul. Vətən üçün belə xidmət olur, dedim. Vətən üçün mən erməni öldürərəm, erməni başı kəsərəm, gedib Avropa qarşısına cavab verərəm. Dedim, məndən də, belə dediyim sözün arxasındayım. Dedim, məndən də, ki, dedim, səni göndərən adama,
Yani dedim, o mən inanmıram ki, o ölkə başçısıdır. Sən yalan danışsan dedim. Sən kimi itsən bilmirəm dedim. Ancaq ki, bir şey deyim ki, mənə denən ki, mən vətənim üçün erməni öldürməyə, canım verməyə hazıram. Amma əxlaqsızlıq edib, erməniyə hansısa cinsi xidmət göstərmişəm, vətənimə xəyanət eləmişəm sözü, öldürün boynuma götürmərəm. Başa düşmədim, ey oğlum. Sən bundan soruşmadın ki, bəs sən, biz sənə təqdim edin, sən kimsən ki? Mən dedim sənə təqdim elə, yalana bir dənə vəsiqə göstərdi, yalana bir qırmızı belə vəsiqə, bir vəsiqə göstərdi. Mən dedi, xüsusi təyinatlarda olmuşam, nə bilim, nədə olmuşam, düzənbərli bir şey göstərə bilmədi mənə. Dedim, rəsmi sənət göstər, göstərmədi mənə ki. Dedim, rəsmi qaydada dedim, demirsən, mənə filan kəs göndərib. Bir dənə onun göndərdiyi kağızı göstər mənə. Görüm hələ o kimdir, sən dəqiq həmən adamın adından gəlmişsən. Başladı deyir ki, Qurban Bəşiyə, o KPC-nin rəisinə. Bu dəlidir. Onu soruşmaq istedim bir dəqiqə. Sizlə bu harada görüşürdü? Bu Tərtər polis şöbəsinin o təcizxanası var. Oradan bizə apardılar ora, ikinci mərtəbəyə qaldırdılar. Rəis mavini vardı, Anar, əməliyyatçı. Əməliyyat üzrə rəis mavini var idi Tərtər polis şöbəsinin. Tərtər polis şöbəsində yoxsa prokurorluqda? Yox, polis şöbəsində. Tərtər polis şöbəsində olurdular. O təsxanada elə saxlayırdılar sizi. Bəli, vəsat saxlama işi uzatdılar. 4 gün bizi saxladılar şeydə. Prokuror iş oxuyandan sonra Gəncə təsxanasına aparmadılar da. Orada bu proseslər baş verdi. Bu Anar ləqəbli gəldi. Sonra Orozov Rafla bu danışmıyıbdı Qurban bəy. Orozov Rafla Anar var əməliyyatçı. Bir dəqiqə tələsmə, mən başqa şey araşdırıram. Bu adam hansı hüququla sizin yanınıza gəldi? Bunu sizin yanınızı kim buraxıbdı? Bilmirəm Qurban bəy, bizə heç valideynlərimizlə qoymurlar, icazə yox idi heç kimlə görüşməyə. Amma bu şəxs tanımadığımız bir şəxs idi. Bizi apardılar orada, görüşdürdülər. Mən de dedim ki, bu şəxs kimdir, məni görüşdürürsünüz. Mən elə bildim ki, xüsusi xidmət orqanlarından gəlibdir, dövlət orqanlarından gəlib. O sonra dedi ki, mən də xidmət eləmişəm belə heylə. Sonra indi ehtiyatdayam, nə bilim nəyəm. Sizi bir də sizi GPC-dən çıxardırdılar, o müvəqqəti saxlama yerindən çıxardırdılar ikinci mərtəbəyə. Kimin kabinetində sizi görüşdürürdülər? Əməliyyatçı vardı Anar, onun kabinetindəydi. Əməliyyatçı Anarın. Və sən soruşmadın ki, Anar, sən kimsən, bu kimdirsin, nə ixtiyacı var ki, mən məhkəmənin sərəncamındayım. Sizin mənlə görüşmək hüququnuz var, yoxsa siz kimsiniz? Qurban bəy, onda biz o qədər bu qədər hüquqlarımızı bilmirdik. Tam bilmirdik o məhkəmə. Nə hüquqlardır? Çox şeylər bizə hüquqlarımızı bilməməyimizdən başımıza gəldi. O Anar Hüseyin, Anar adında əməliyyatçı var. Əməliyyatçı birinci məndən tutaşmaq istədi orada. Dedi, mən qolumdan qandalat, səni bu dəqiqə vurub çənəniz adı qıracam mən orada. Mənə nə bura gətirmisən? Deyir ki, sizinlə görüşən olacaqdır. Dedi, biraz səbirli ol, nə bilim nə olunan. Sonra gördü məndə yasalaya danışdı məni. Sonra keçirdilər məni, ayrıdılar hələmizə ayrı-ayrı. Saxladılar, sonra məni keçirdilər şeylə görüşməyə. Bu Anar, nədir o? Alçaq gədə ilə, o ərəb ləqəbli ilə. Mən nəyi qulaq aspidəni, astasla məcid tənəsə demək deyir, mən nəyi araşdırmaq istəyirəm, mən sən vətənlər görürsünüz, eşdirsiniz da. Deməli, Tərtər rayon polis idarəsi də, polis rəisi, onun müavinləri də, əməliyyatçılar da hamısı bu prosesə cəlb olunublar. Mütləq o zaman kim olub rəis bilmirəm, bu rəis saxlanmalıdır, baş prokurorluq onu dindirməlidir ki, bu ərəb ləqəbli Anar Hüseynovun məhkəmənin sərəncamında olan məhbuslarla görüşməsini kim ona tapşırıb, nə məqsədinə, o bilib-bilməyib və onun ixtiyarı nədir ki, əgər məhkəmənin xəbəri yoxdursa, bu Anarı buraxsın. Bəlkə də bu Anar bunların birinin düşməni də o zəhləyib öldürəcək. Sən nə ixtiyarın var ki, tanımayan bir adamı prosesual səs gəlir istansı telefonunuzdan. Çalışın ki, telefonu toxunmayın, ələbə səs verməyin efirə ya da mikrofonu söndürün. Prosesual statusu olmayan bir adamın məhkəmənin sərəncamında olan müttəhimlə görüşmə hüququ yoxdur mühakimə razı olmadan. Hakim icazə verməsə, o valideynlə görüşə bilmir. Anarı kim? Deməli, baxın, Tərtər polisi də bu sistemin çətənin içərisindədir. Tapmaq lazımdır, rəyəsi var. Kim olur? Məcid buyur, nəsə demək istəyirdin? Mikrofonu aç. Qurban müəllim, Anar o çaqqal ləqəbi olan, Anar bizlə görüşən, etiraf elətdirən, o
şəxsən mənə özü demişdi ki, məni sizin yanınıza bura görüşmək üçün, etiraf elətdirmək üçün, yəni sizin az iş almanız üçün məni şəxsən İlqar Quliyevin özü göndərib. Göndərib ki, onları get başa sal, onlar günahsızdır, yazıqdır. Onlara bir belə köməkliyə eləyə bilərik ki, etiraf eləsinlər səmimi, 4 il, 5 il, 6 il belə iş verək, ömürlük 20 il getməsinlər. Şəxsən özü İlqar Quliyevin təşəbbüsünlə deyə gəlmişəm mən. İlqar Quliyev də yuxarıdan əmr alırdır. Yəni yuxarının göstərişində. Şəxsən İlqar Quliyev o vaxtı bizə dedim, məhkəmədə bizi məhamin çıxardana demişdi, yuxarının əmrinlə mən yəni şey eləyirəm, sizin günahsız olduğunu bilirəm deyə. Heç biriniz deyə vətənin xanədə öz verməyini işləmirsiniz. İşgəncələrə məruz qalırsınız demişdi. Təşəkkürlər mənədir. Demək dostlar, burada indi Ərəstun məzən gəlib de, xəttədir, gözləyir. Deyirəm, diqqət həmişə verin. Bu söhbətdə Anar özü deyir ki, məhkəmənin sədri İlqar Quliyev deyir, bilir ki, bu adamların günahı yoxdur. Bax ha, hakim deyir, özü etiraf edir ki, bu ərəbə, Anar Hüseynova, ki, mən bilirəm ki, onların günahı yoxdur. Amma iş verməliyəm. Yəni adam bilə-bilə qanunsuz hökm çıxarır. Alo. Salam Qurban bəy. Salam Ərəstun bəy, bu nefirdəsiniz. Xoş gördünüz. Məcid bəy də salamlayıram, Müşfiq bəy də, bütün bizim izləyiciləri də, Azər Fidim ailəsini. Mən qısaca zəng elədim, bəzi şəhərlərdə gördüm ki, insanlar sual verir ki, mən də qoşulacaq mı? Mən bugün qoşulub mane olmaq istəmədim. Çünki material geçsin, yekunlaşanda bizim güman eləyirəm, ümid eləyirəm, siz də dəstəkləyərsiniz bu fikri. Bir ayrıca verilişimiz olar bunun təhlilində. Çünki tabii, burada həqiqətən elə məsələlər var ki, bunların fəaliyyətindən bağlı, Qurban bəy, bu deməli səs qeydində öz əksini tapmıyıbdır. Amma burada söhbət konkret casusluq haqqından gedir. İnanın ki, belə daha o yan bu yanı yoxdur. Ha, söhbət cinayətdən getmir. Bu ərəb sizə belə yazıq, aciz vəziyyətə salınmış və əliyə salınmış bir adam kimi görünməsin. Bu xüsusi təlim keçmiş, hazırlıq keçmiş bir şəxsdir. Bunun 44 günlük müharibə dövründəki fəaliyyəti haqqında danışacağım. Bunun hansı bir təşkilata üzv olduğunu danışacağım və digər o təşkilatda kimlər var, o barədədir. Yəni, mən istədim ki, izləyicilərimiz bilsinlər ki, mən sadəcə öz növbəmi gözləyirəm. Təşəkkür edirəm bunu demək üçün zəng elədim. Bir də təşəkkür edirəm. Bu materialı belə verdiyiniz üçün efirə və təşəkkür edirəm ki, bizim bu qardaşlarımız da Müşfiq bəy də, Məcid bəy də üçüncü şəxs də var idi orada. Onlar da adını unutdum, qoşuldular və bəli, dəstək verdilər. Sağ olun. Sağ olun. Təşəkkürlər. Məcid Quluzadə idi. Onun iş oldu, çıxmalar oldu dostlar. Davam edək. Oturub. İndi mən danışdığım adamı deyirəm. Oturub. Deyirəm ki, bax qardaş, mən inanıram ki, sənin qeyrətin var, sənin şərəfin var. Sən 4 il... Diqqətlə qulaq alsın, görün adam necə iş aparıb, o psixoloji təsiri necə edibdir, o təsvir eləyir. Bunlara, dostlar, mən niyə arabi diqqətə satırıram? İstəyirəm ki, mənim millətim belə şey ayaq olsun. Biz o qədər sadə lök xalqıq ki, biz belə şeylərə hazır deyilik. Sabah istənilən birimizin başına, cavanların, övladlarımızın başına belə bir şey gələ bilər. Diqqətlə qulaq asın ki, belə situasiyada necə davranmaq lazım olduğunu biləsiniz. Mənlə bir yerdə, mən ailə tarixdə, sən ailə tarixdə xəhəmi oxumuşum. Oranın çörəyini yemişik. Adamın hissləri başlayırlar baş qaldırmağa. Deyirəm, o məktəbdə şərəfsiz buraxa bilməz. Buraxa bilməz, orada birinci kursda, ikinci kursda, üçüncü kursda rekaşet verir, çıxır. Alınmır. Sən and içmişsən, olur. Tamam, sən hansısa üzr istəyirəm bağışlayın. Hansı qəhvənin balası deyirəm, məcbur aparıb deyir verməliyə. Deyir, mənim də sənin dalında bu bir yer açıb. Bunu da ekspert təyin edib, qardaş. İndi mən sənə demirəm, sən deyil, demə. Mən bilsəm ki, sən özün könüllü edin, işləyirsən, sən elə burada öldürərəm. Diqqətlə qulaq alsın, dostlar. Bu yaranmaz görün nədir etiraf edir. Deyir, bilir ki, vətənə xəyanət edən yoxdur. Adamın danışığından görürsün, adam deyir ki, vətənə xəyanət edən yoxdur. Bilə-bilə və qəsdlə Mədəf və İlqar Quliyevlərlə cinayət əlaqəsində girib, günahsız insanlara xüsusilə ağır cinayət ittiham etmək üçün əlindən gələni eləyir. Yəni bu adam faktik olaraq bu cinayətin iştirakçısıdır. Özü etiraf edir ki, mən bilirəm siz bir şey eləməmisiniz. Diqqətən baxın ha, bu elə bir şey deyil. Adam etiraf edir ki, mən bilirəm siz cinayət eləməmisiniz. Amma Mədəd Quliyevlə, İlqar Quliyevlə əlaqə girib, İləməliyevin güya dediyini süt eləmək üçün Avropalılara.
Adamların boynuna koydu. Sen de boynuna götürməlisən. Çünki məni tanıyırsan, bir kontan, bəli, tanıyıram səni. Və deyirəm, məni tanıyırsan da, bilirsən ki, mən başdan dalga yoxum deyirəm, mən erməni görəndə. Mən sonra üz istəyirəm bu adamın söhüşləri ifadələrinə görə, məcburam bunları saxlayacağım. Amma burada bu söz deyir, ha, ki, mən erməniləri görəndə bu sözü yalnız və yalnız öz agentliyini gizlətmək üçün istifadə edilən adamlar deyirlər. Adam ki, o da belə erməni. Ha, binamus, sən əgər erməni bu qədər nifrət edirdinsə, sən məcid kimi, müşfik kimi oğlanı işkəncəyə məruz qoymamalıydın. Sən Azərbaycan ordusuna qarşı bu alçaqlıq eləməməliydin. Hamısı yalandı dostlar. Əsil vətən xainləri bu adamlardır. Bunlar hamısı həbs olunmalıdır. Mütləq həbs olunmalıdır. Bunlar hamısı təhlükəlidir, xalq üçün təhlükəlidirlər. Və bu Anar Hüseynov var, ha? Bu haram olsun bu ərəb adını götürməyinlə dostlar. Ərəb sözün də ləkəlibi bu alçaq. Diqqətlə qulaq asın, yürü, bunlar nə danışdılar? Bunların əxlaqına, səviyyəsinə bir baxın, yürün. Mən Allah zəlisin, nənəm, hanam elmən olsa öldürəcək. Mən belə adamam. Bilirəm, komutan, sağ ol da. Mən belə adamam da, deyirəm. Mən sənə başa salmamışam, ay insan, sənə prokuraturan verdiyi qərarlar var, dağın bu qədər mənim tərəfindən dağılıb, nə bilim, çəkiliş var, nə var, nə var. Onları əsas verib sənə ömürlük vermək istəyirlər. Mən istəyirəm ki, sən doğrudan da kişi kimi olan nədirsə, onsa kişiliyin yoxdur, deyirəm. O, qaşdıq edir, deyə var, özünü satmışsan. Bax, fikir verirsiniz, bayaq deyirdi ki, mən bilirəm ki, sənə günahın yox. Adam o da yalan danışır ki, özü də. Bu adam çox ciddi adamdır, Ərastumə dediyi kimi. Çox ciddi adamdır, ciddi fiqurdur. Bu nəsə vəzifə izr eləyir. Mədəd Qudiyev aydına gətirməlidir ki, bu adam oradan tanıyır. Niyə bu adam məhz bunu qoşurdu o işə? Mədəd Qudiyev buna aydına gətirməlidir, cavab verməlidir. Bunu kim ümumiyyətlə, niyə bu adam hansı keyfiyyətlərinə görə cinayət etmiş bir adamı, məhkumluq olan bir adamı belə bir, belə deyək də, çox vacib bir məsələdə istifadə eləyirlər. Niyə? Adam əvvəl deyir ki, mən bilirəm sən bir şey eləməmisən. Sonra deyir ki, hər bir prokurorda subut eləyib, çəkilişlərin də var. Sənin başı belə oyununa gəlib. Sən gəb oyununa al. Sənin şəxsi qeydətin səni boğub ki, mən bunu deyərəm, mən bunu YouTube-da danışar, orada YouTube-da danışar, mən sana ayıb olar. Amma bir balaca milli qeydətin olsun. Milli qeydəti. Sözə bax, deyə də, milli qeydətin olsun, boynu var ki, mən erməni zorlayıb. Baxsın, torpaqsın, şəhidlərimizsin, sən gəldiyinə ki, onu mənə bu itin balası aparıb. Kişi verin, ha, deyə milli qeydətin olsun, bayraq üçün, şəhidlər üçün, nəm, nə üçün, gedirən ki, mənə batım, aparıb da erməni bir. Bu, hamısı psixoloji təzik vasitələrdə, ha, adamı əvvəl başa salır ki, sənin çıxış yolun yoxdur onsuzda, sənə ömür verəcəklər. Mütlə verəcəklər. Məcidin burada bəyat dediyi çox vacib məsələdir, dostlar. Diqqətən dinləyin. Bizim övlətlərimizin başına bunların açdığı oyunlar var, ha. Bunun intiqamı mütləq alınmalıdır. Məcid də, müşrik də, onlarla bərabər həbs olunan bizim ballarımız hər biri Elçin Quliyev başda olmaqla, ya Ruslan Ozaqveliyev başda olmaqla, bunlar hamısı milli qəhrəman olmağa layiq kişilərdir. Bunlar hər biri döyüşdə 50 ermənin məhv elə biləcək yüzə malik olan insanlar da əskərlərdir. Amma adamı elə görə salırlar ki, inandırırlar ki, sən bir heçsən, sən heç bir köməyin zadın yoxdur, sən xilas ola bilməzsən. Mən şəxsən hesab edirəm ki, Məcidin atası bəlkə də biraz yumuşaq mövqə görsədib. Əgər ata kimi, necə, müşkün atası ki, boynunu alsan mənim sənin adı oğlum yoxdur, bəlkə də o da dirəkdə idi, Məcid də deyərdi ki, atam durub darımda, neyini istəyirəyim mənə? Məsələ bundadır ki, yazıq valideyn də, atası danışmaq bizim efirdə, yazı yazırmı? İndi ağır xəstədir, işləyimə görə Allah şəfa versin, çox ağır vəziyyətdədir o kişi. O kişi nələr çəkibdir oğluna görə? Deyir, mən müstəndir dediyim, falan da pul ver, belə eləyim, elə eləyim. Gedir, gəlir, yollarda övladını tapa bilmir, övladı ilə görüşdə bilmirlər. Gəlin qalıb, uşaq qalıb, qoca ki, xəstə adam, kazıb adam, bilmir, neynəsin? Tam ümitsizləşir, valideyn neynəsin? Valideyn də qırıya bilmirəm, mən? Mən şəxsən özümü qoyuram onun yerinə, ilahim, mən olsam, mən neynəyərdim? Yalandan mən deyərdim, mən ki, mən qəhrəmanam, mən deyərdim, oğlum, yox. Mən də göstərdim ki, ümitsizlik heç nə yoxdur. Dövlət yox da bu xarabada.
Deyirdim, zəhənnəmə boynuma var, boynuma var, sonra həyatı xilas edəm. Ola bir bəlkə də mən də deyərdim. Bilmirəm ya mən. Dostlar, bu adamın danışına bir fikir verin, siz deyir ki, milli qeyrətin olsun, bayraq naminə, bunu məntiqdə baxın ha, bayraq naminə. Və bu sözü mən sizə açıq deyim, 18-25 yaş arası bir uşağa desən, cavana desən, o bəlkə də içində belə bir fikir formalaşdıracaq gözü üçün həmin o cavan. Ya bu deyir ki, dövlət millət naminə mən bunu edirəm də, nə var ki orada, erməni mənzurlu, deyim də bunu. Bəzi zəif xarakterli adamlar hətta deyə də bilər bunu. Buna inana bilər ki, mən bayraq naminə, mən milli namus qeydət naminə özümün ləkələnməyinə razı olmalıyam. Doğrudan da burada bir şey yoxdur ki, biz millət naminə özümüzü öldürürük. Hə? Özümüzü ölümə atırıq. Dövlət naminə. Buradakı ölümü bir şey yoxdur. Deyirlər ki, mən erməni zorluyum. Nə var ki burada? Və bu adamın, o adamların psixologiyasını gözəl öyrənib bilir, onu əl almada bacarır. Haradan girmək lazım olduğunu da bilir. Biz o itin balasını tanımır. Onu deyilən bu cırığın balası aparır. Biz ondan yapışaq. Sənə bu dəqiqə ömürlük verilir. Qardaş, sənə neçə yaşın var? Deyir ki, mənim bu dəqiqə 28 yaşım var. Üçün stabının qərək-qərəksi adı Rafdır. Deyirəm ki, sənə Raf 28 yaşın var. Öbür olan 181'dir. 190. Deyirəm 190 üçüncü stabının qərək-qərəksi. Deyirəm ki, Raf. Raf Orucova desəl vermişlər, məcid. Qurban müəllim, 11 nəfərin içində bizim yəni bir məhkəməyə çıxan padərniklərin içində ən aşağılan Rauf Oruzov idi. Bir də Əlzamin. Onlar 7 il almışdı. Hı, ən aşağı 7 il vermişdilər. Qurban müəllim, bir də bir söz deyim. Üzr istəyirəm. Mən sizin kanallara da çox çıxmışam. Həməşə o, yəni Mədətin zadı deyirdim. Mən o vaxtda, yəni ifadəmdə də məsəl üçün şey eləmişəm. Mədət Quliyev həməşə deyirdim, bu cinayətdə əli var o şərəfsiz Mədət Quliyev. Çox adam deyirdi ki, Mədət orada köməkliyi eləyir, nəlim, bunu eləyir, onu eləyir. Yəni, onu mən nədən bildim, yəni bu cinayətdə əli olduğunu, biz orada vəsadət verdik ki, mən orada dövülmüşəm, şişkəncələrdə olmuşam, MTN-də yatmışam rəsmi kağızlarla, videolar var, orada kameralar var, qeydiyyatı alırlar. Orada cavab gəldi ki, Qasım Olməz bir aydan sonra məhkəmədən göndərmişdik. Qasım Olməz Kemal oğlu dövlət təhlükəsində gələndə o vaxtı tərtərdən də, yəni şikəncədən Qasım Məcid heç bir zərəri yox idi, yəni bədənində bir dənə şey yox idi, salamat gəlmişdi. Çünki orada mən bildim ki ümidim kəsildi, yəni ona görə etiraflar oldu. Bir də bir şeydi, o vaxtı biz getdik, mən 2 ay 21 gün MTN-də oldum, MTN-in təcrixana rəisi var idi, Fəqan, adı Fəqan, polkovnik leytinat Fəqan idi. Deməli məni haradasa bir 2 aydan səndən nəsə problem yarandı deyəsən internetdə. Çıx təzdən git. Sonra ora gedəndən sonra 2 aydan sonra çağırdı ki, neçə uşaq var? Dedim bir qızım. Dedi ki, Qurban müəllim. Fəqan dedi ki, neçə evladın var? Dedim bir qızım, bir oğlum var. Dedi ki, niyə etiraf eləyirsən? Səndə sübut yoxdur. Dedim Fəqan müəllim, yəni orada şikəncələrə dözənmədim. Belədir, elədir. Yəni dözmək olmur da. Yəni pis şikəncələr verdi. Dedə ölərdin. Dedim ölməyə də qoymurdular orada. Deyirdim öldür, öldürmürdülər. Yəni, dedi bədbaxtı oğlu, sən dedi gedəcəksən, dedim bir ömürlük gedəcəm. Dedi yox, Fəqan oranın təcrixana rəisi. Dedi səndə sübut yox, atana deyir, məlumat verdi. Sənin atan deyir, 2 aydır, sənin yerini bilmirdi, yatan nələqan var. Sadəcə deyir, sən deyir orada sənətə qol çəkibsən, şikəncədə qol çəkdiriblər. Ona görə dedi, sən gedəcəksən. Mənə qayıtdım, dedim ki, başa düşmədim. Mən vətənə xəyanət maddəsində qol çəkmişəmsə, bu oğurluq dön narkotikdir. Bu da dövlət təhlükəsinin üzərində düşür da, dövlət təhlükəsini araşdırmalı. Deyir, bəli deyir, onu biz araşdırmışıq, bizə küşən payımızı araşdırırız deyir, biz onu hərbi prokuratura göndərdik. Bu da Müdafiə Nazirinin nəzarətindədir. Bizim nəzarətimiz, bizim yəni səlahiyyətimiz çatmır. Qərarı ora onlar verəcək. Xanlar Vəliyev verəcək dedi qərarı. Mən deyir, sənin kağızını göndərmişəm, təmizlik kağızını. Sübut yoxdur. O qərarı onlar verəcək. Yəni belə bir şeyləri də mənə demişdilər. Aydındır. Mədət Quliyevin haqqında Elmar Allahverdiyevdə onun qəhrəman obrazını yaradan tez-tez ki, bəs güya Mədət olaraq 401 xilas eləyib. Amma burada açıq aydın olur ki, Mədət hansısa mərhələdə çox fəallıq eləyibdi və Anar Hüseynovda dostlar Mədət Quliyev göndəribdi İlqar Quliyevin sərəncamına. Müşkül isə demək istəyirsən səndə.
Alo. Neyse Müşkün de problemi yaranıbdı internetinde. Qurban müəllim, bir dənə bir şey deyim. Deməli, eşidirsiniz də səsimi? Bəli, bəli, bəli. Orada gözəl qeyd elədiniz. Mənim elə bir, mənim bu işgəncə verib boynuma qoyanda MTN-ə göndərilər. Çay 21 gün qaldım, oradan gəldim. Ondan qabaq məndə 341 GP var idi, VOK 25. Onunla bağlı cinayət açdılar. Çöldən çölə gedirdi, dəstə gəstirmişdi, nəsə on, çöldən çölə gedirdi. Mən bu proseslərdə mənim dövdülər, işgəncə ilə qol çətirlər, MTN-ə getdim. Sonra oradan Gəncə göndərdilər. Bunu sizin tağı gedə-gedə vətən xaini maddəsinin istintaqı. Məni o maddə ilə ayrı məhkəməyə çıxardırdılar. Hələ istintaq, o vətən xaini istintaqı gedirdi. Bununla yekunlaşdırıb məni adli məhkəməyə çıxardırdılar. Orada ayrı bir mənim qabili idi hakimin. O baxırdı, ama 5 il iş verdi ona. Hələ bu istintaq yekunlaşmıyor. Hep tərtər işi istintaqı gedir. Orada hakim şey idi. Sonra o hakim yoxa çıxdı. İndi siz deyirsiniz, onu mədəd göndərir Vilqar Quliyev. Həmən sonra bu, mən 5 il verəndən sonra bu tərtər işini yekunlaşdırıb məhkəməyə göndərəndə Vilqar Quliyev gəldi. Vilqar Quliyevi qəsdən özləri göndərmişdi oraya. Təbii, təbii, təbii. Müşfiq, sənin internetində problem var deyirsən. Yox, Roma, düzəldi. Bu, bir şey qeyd eləmək istəyirəm ki, o deyir Rafın haqqında. Rafı birinci, o ərəb ləqəbli şəxs qəbul eləmişdi, Qurban bəy. Rafın özünə mən söhbət eləmişəm də, orada olanda da. Bu, anar dediyim əməliyyatçı var. O, balacaboy anar dediyim əməliyyatçı tərtər polis şöbəsində, rəis mavini. Etrafa gəlməsində o şey olubdu, danışıqlar eləyibdi. Onlar da canfəşanlıq elədilər ki, güya ki, bunlar iş açırlar. Başa düşmədim mi? İşin nə əsasdadır? Güya ki, bunu hərbi prokuror açıbdır, sübut edib göndərir məhkəməyə. Bunlar niyə canfəşanlıq eləyirdilər ki? Qurban bəy, çünki bu bizə iş oxuya bilmirdilər. Bu, özür biz ki, işgəncə altında alınan ifadələrin heç bir hüquqi şeyi yox idi də. Bu şeylərdə. Biz onları o qədər dərk eləmirdik həmin vaxtı. Amma sonradan dərk elədik də. Bu işləri alandan sonra, eləyəndən sonra, həbsxanada olandan sonra, bəzi şeylər oxuyandan sonra dərk elədik ki, bu, həqiqətən şahid qismində ifadə verilən və yaxud işgəncə altından alınan ifadələrin heç bir hüquqi əhəmiyyəti yoxdur. Onu aradan qaldırmaqdan ötürü kimlərsə yalancı etirafa gətirməlidirlər bunlar. Ondan əlavə, Rafın həmin vaxtı 33 yaşı var idi, Qurban bəy. Rafın 28 yaşı yox idi, o Rafla da heç vaxt söhbət eləməyibdi. Nə də ki, Əliyev Nasiflə söhbət eləyibdi o. O bizlərlə söhbət eləyibdi, məndən bir dəfə söhbət eləyibdi. Rauf niyə özü qoşulub demir bu barədə? Rauf qoşulacaqdı, Qurban bəy. Onun riski hərbi xidmətə çağırdılar, o hərbi xidmətdədir. Yəni, həqiqətən qoşulmaq şey vardı. Linkizad demişdi at mənə. Onu bilmirəm nədənsə, nə tər olduysa onu çağırdıran şeydədir, xidmətdədir bir dəqiqənin özündə. Oradan qoşulacaqdı. Qulaq asıyorum, bir hərbi xidmətdə olanda insan ləyəqət və şərəfini müdafiə hüququndan məhrum edilir bəyə? Xeyr, Qurban bəy, onun qoşulma şəraitində deyil, ona görə qoşulmadı. Yoxsa evdə idi, qoşulmaq istəyirdi. Onu çoğardılar hərbi şeyə xidmətli yerinə. İstəyən qoşular, istəyən qoşular, onlarımız bəhanədir, boş şeydir. Deməli... Bir də ki, Qurban bəy, onu demək istəyirəm ki, o Rafla... Şeyləməyibdi, rastlaşmayıbdi. Yalan deyir orada ki, Rafı belə dedim. Özə Rafı 3-cü taborun yox, 2-ci taborun qərarcı rəisidir. Onun yalanında biri budur. Ola bilər, rəqəmdə səhv eləsin. Vacib deyil ki, o dəqiq etdirsin onu. Yox, ona görə demirəm. O çox şeylər deyir. Orada uşaqların çox danışdığı kimi şeylər danışmayıbdi orada. İndi bu kimin adını çəkirsə, o çıxıb deməlidir ki, bu nəyə düz deyilən yalan deyilir. Görsən, məzid deyil ki, mənlə danışdıq, söhbət elədik, bəli, mənə bu şeylər deyilir. Düzdür, Qurban bəy, indi özləri qoşulsa daha məsləhətdə olar. Yəni, o sultanla da qabaqlaşanda belə bir şeylər eləməyibdi. Yəni, bu sultana o, sultan sağ olsun, gəlib həmən vaxtı bizi ayırtmasaydı, bəlkə də bizim çoxumuz da, yəni, onun kim olduğunu tanımasaydıq da, nədəsə, nətəsə ola bilərdi. Müşfiq olur, tələsinmə sultanla da bağlı. Badam olan şey danışır. Sizlə görüşürüz, olan şey danışır. Nəsə demək istəyirsən? Qurban müəllim, üzr istəyirəm, bir dənə bir şeyə qeyd edirəm. Deməli, Qurban müəllim, mən Gəncədə, biz məhkəməyə gedib gələndə, İlqar Quliyevi Gəncədə gördüm. Deməli, bilmirəm, mən nəyəsə orada qol çəkməyə gedirdim bu işlə bağlı. Yəni, biz aparırlar, oxuyurduq müəyyən şeylərdə, tür müəyyən o qayda qanunu var.
Deməli, mən orada İlqar Quliyevi gördüm. Tez qapını örtdülər. Oranın elə bil sənət sünət olan yerinə deyilə bilmirəm. Deməli, İlqar Quliyev gəlib orada. İndi Müşfiq onu təsdiq eləyər. Biz de etap cev gəlirik. Məsələn, həftədə 2 dəfə, 3 dəfə. Gəlib orada İlqar Quliyev 100% onun yanı mən elə bilirəm ki, gəlib ki, oranın rəisinə, rəis müavininə desin ki, bunlara burada yani şey eləyin, bura təzyiqdən mi deyim, şeydən mi deyim ki, etiraf eləsinlər. Məsələn, bu İlqar Quliyev görəndə sonra bir 2-3 dəfə mən Gəncədən getdik, gəldik etap, Müşfiqin özü təsdiq edir. Bir-bir bizi orada rəis müavini, Usman müəllimin köməkçisi İsmail var idi, İsmail müəllim, kök. Bir de Gəncədə oturub... apeliyyatı dolandı. Xeyr, xeyr, hələ məhkəmə gedir, hələ hökum verilməyib. Etiraf olunmuyor. Gəncə türməsində olanda Durman Bey, Gəncə türməsində olanda. Gəncə türməsində olanda sizin təqdə hələ etiraf olunmuyor. Hələ etiraf deləməmişik. Deməli, İqar qulaq asıb deyildi. Mənim səsim sizə qulaq da gəlməyən gəldi. Ələmi görən kimi durun. İlqar Quliyev gəlib Gəncə həbsxanasında kimə onlara tapşırdı ki, siz təzyiq eləsinlər? Bəli, sizə mən onu görmüşəm. O şeydə o soda subuta yetdi. 2 həftə çəkmədi. Deməli, mən onu gördüm, tez məni başqa otağa saldılar, orada sənət-sünət otağı var, inzibatı. Tez İlqar Quliyev görmüyor, mən gördüm onu. Gördüm, 2 həftə çəkmədi, sonra biz etaplar gev gəlirik. Bir gün bir-bir hamımızı Müşfiqin özləri, indi Allah şahidi təsdiq edəcək. Düzdülər, dedilər, rəis müavinini İsmail müəllimlə görüşəcəksin. Bu da kök adamla oturub kresloda, bir-bir qəbul elədi, dedi ki, niyə etiraf eləmişsiniz, deyir. Etiraf edin, canınızı qutarın. Bizə dedi ki, nəyə etiraf eləyək? Nə olub ki, nə etiraf eləyək? Mən onda bildim ki, o İlqar Quliyev elə ona görə gəlib. Orada deyib ki, indi onlara təzik mi göstərir, nəsə bir bunları məsləhət eləyəmmi deyək, nəsə belə bir şey. İçərəsi bir kəsir çəkmədi, o indi Müşfiqin özü də bilir. Bir-bir hamımızı sağırdı. Onda nə mənə etiraf da olmamışdı, o 7 nəfər. Yəni İlqar Quliyevin mən orada görmüşdüm ki, Gəncədə gəlib 100%. Ona görə də bizi çağırdı rəis müavini ki, etiraf eləyin, canınızı qurtarın. Yəni, belə olacaq vəziyyət, yoxsa ömürlük gedəcəksiniz. Yəni, biz də dedik, nə var, nə etiraf eləyin. Yəni, Müşfiq də özü bilə bir-bir çağırmışdı o bizi. Subut var idisə, sizin etirafı nəyə təşkil edir, nəyə etiraf eləyirsiniz? Subut var, bəstələn də. Qurban Bey, işə rast ki, subut yox idi də, ona görə bunlar kim özünü təqsirli bilirdi ki, əsas o təqsirli bilən şəxsləri bizə də subut kimi qoydular ki, bunlar deməli, eləmir, sən niyə deyibdi, sən niyə deyibsən, başa düşsən, bunu əsaslandırıb sübut kimi bizə təqdim edirdilər. Düz deyir Məcid, orada İsmail çox canfaşanlıq eləyirdi ki, biz etirafa gedək orada. Madə edici cavansan, niyə etirafa getməmişsən, etirafa getməmişsən qabaqdan da. Etirafa getməmişsən qabaqdan, o şeylər, şeylər olmamışdan qabaq, nə bilim, məhkəmə bizi işə almamışdan qabaq. Eşsiz məni, Qurban Bey. Sənə? Ömürlük verilir. Neçə yaşın var sənə? 27 deyirəm, neçədə çıxarsan? 7. Çünki heç də ömürlük, neçədə çıxa bilərəm. Deyirəm, sənin 2 dənə oğlum var, oxumuşam da dosyasını, deyir, bəli var. Deyirəm, qardaş, mən sənə söz verirəm ki, deyirəm ki, məni bu cırıq anara aparıb, göstərdə məni, deyirəm, bu cırıq şərəfsiz oğlaş anara aparıb məni. Hansı momentdə aparıb, deyəkin ki, sən oraya belə tort nazarla gəlin kimi aparıb. Başqa silah dayıyıb aparıb, deyərəm hamısın, deyərəm, görürüm ki, açılır. Deyirəm, sənin 2 dənə oğlum var. Qardaş, sənə heç olmasa, heç olmasa. İstəyir sizdə hardan girir? Ailədən, uşaqdan, zəif yerindən. Adam psixoloji baxımdan hazırlıqlıdır. Psixiatr kimi, psixolog kimi fəaliyyət göstərir. Ömürlük verməyəcəklər. Bir dəcə 15 il. Bir 10 ildən sonra sənin işini problem qazandı. Pulla, mumla, bax deyirəm, onu qardaş kimi danışıram sənə. Həll elədi, sən 37 yaşında. Qonşuların bilirsi, sən dağdan problem olmuşsa, izlənirə olmuşsa, oğlanlarında böyüyür. Ömürlük sən bunları görmədin, baxdı getdi bayrağa, ağlayır üçün. Deyirəm, 37 yaşında sən bu iki nə oğluğu da götürərsən, ata oğul münasibəti var da, bunlar sənə başa düşəcək, sən məcbur olmuşsan, sən ölümlə üzbəyiz qalmışsan, ailəvi itinmə təhlükən olub. Bunları bu vəziyyəti izah edəsən, götürərsən bunları, aparasan Rusiya, Omskiya, Tomskiya, nə bilim, çıxırsan İstanbula. Orada sən pasportunu yazılmış ki, bu oraya şey etməni eşdiyib. İndi eləmirsən də bu uşaqlıq səhvin olub. 27 yaş hələ uşaqsan, mən sənə belə qəbul edirəm. Sənin yenə çıxma ehtimalın var. Heç olmasa 40 yaşında çıxarsan, buna mən sənə əminliklə deyirəm də. Amma biri var, sən demirsən, prezidentin dediyi söz qalır bir-bir haqda, dövlətə sahib çıxmırıq. Fikir verin, baxın, deyirsən, demirsən, prezidentin sözü qalır bir tərəfdə, bir dövlətə sahib çıxmırıq.
Sizin bana düştünüz. Deməli, prezidentin dediyi bir yalanı söyləməyəsən. Mən boynumu almalıyam ki, mən vətən xainiyim. Ödəyələ, vətən xaini bir cəhənnəmim. Mən Erməniyə seksual xidmət göstərmişəm. İləməliyəm sözü yerə düşməsin. Vətən bir tərəfdə qalmasın. Bu nə vətəndə belə? İkincisi, sən mənim balasını gizləmirsən. O yenə də öz işini görür hər vaxtdan. Üçüncüsü də ki, burada daha özün bilərsən. Mən sənə nə deyim bundan artıq? Deyir ki, biz onu 15 il eləməyin də, bunu biraz az eləyin. Deyirəm, qardaş, kişi bir adam mən deyiləm. Mən sadəcə gəlmişəm ki, bu poxun üstünü açsın. Kişi kimi deyiləm ki, olub. And olsun Allaha dedim, bax, burada görürsən də oturmuşuq çay içirik. Doğrudan da çay içirik. Kişi verin dostlar, Rauf Oruzovdu da bu. Rafu bu qaydada dindirirlər, danışdırırlar, razı salırlar, ona yediriş verirlər. Və Rauf bugün xidmətdədir. Müşfik eləmədiyi şeyi boynuna almır, hər şeyə dözür. Adamın heç bir haqqını bərp eləmirlər. Başa düşürsün, nə baş verir? Növbəti xəyanətlər üçün, növbəti cinayətlər üçün hazırlıq gedir. Mən demirəm, Rauf Oruzov cinayətkardır, yox. Amma xarakterizə zəif olduğunu bilirlər. O vaxt boynuna qoyurlar. Bu dəfə də aparırlar yanlarında işlətməyə. Deyəcək ilə danış, danış, danışma, danışma. Rauf ona görə danışmır, Müşfiq bəy. Rauf ona, yoxsa Rauf da, Məcid də, sən də hər biriniz ən az 6 il, neçə ilə otdun içərdə, Müşfiq? Da. 5 il 7 ay 4 gün 66 hamınız eyni müddət 30'da içərdir, düzdü mü? Bəli, 2 ay fərq oldu da, Natiq gil bizdən sonra çıxmışdır, Natiq ilə Orxan bizdən az oturdu. 2 ay 6 ay boş şeydir onlar. 6 il deyək ki, hamınızın ömründən kəsiblər. Bəli. Bir kişi onun ömründən, sən xahiş edirəm, mefrə qoşulmamışdan qabaq, telefonunuzu stabil yerə qoymağa öyrənin. Telefonunuzla elə davranın ki, telefon problem yaratmasın efirdə. Bu, birinci dəfə deyil axı bu. Düzdür, qurban bəy, bağışlayın. Çıx eşiyə efirə, düzəlt, bəlkə sonra. Deməli, dostlar, bir kişi onun ömründən 6 il kəsən adama mən şəxsən güzəşt eləmərəm. Və mən 3 dəfə həbs olunmuşam. İlk imkanda mənim haqqımda qanunsu hökm çıxaran hakimlərə müstəqil cəzalandıracaqam. Allah bu imkanı mənə gecdir verəcək. Bu ədalət mütləq bu dünyada bərpa olacaqdır. 6 il az deyilirsən, mənim ömrümü kəsmirsən. Eləmədiyim şeyi məni biabır edib, nəslimi, nəzəbətimi, ailəmi dağıtmırsan. Ümumiyyətlə necə bağışlaya bilərəm? Mən necə gəlb səni işləyə bilərəm? Mən sizə açıq deyirəm, heç mənə inciməsin. Təzədən qayıdıb, Zahir Həsənov kimi alçaq bir cinayətkarın rəhbəriyyətlə işləmək özünə hörməsizlikdir. Və bu ləyəqət məsələsidir. Heç mənə inciməsin. Bütün o xidmət eləyənlərə deyirəm. Hamısı ləyəqəti kişi ona qarşı bu cinayəti törədəni əvvəl cəzalandırar. Onun həbsinə nail olar. Ondan sonra gedir oturar vətəninə xidmət eləyər. Yoxsa qayıdıb həmin cinayətkarın rəhbərliyi altında işləyirsənsə deməsən yedin. Deməli, sən yedin. Sənə edilənin sən yedin. Bəra düşürsünüz yoxsa yox. Məsələ budur. Ya, heç şimdi olan indiyənə qədər əlm açmıyor. Heç bir şeydir. Bir də əmən açmışam. Məlim də mənim ki, onlar çox ehtiyatlı olar. Bunlar sanki götürüb başına vurub kəsə bilər özü. Nə də, nə də, nə də, açıq pəncərə zat qoymur. Adamın, məsəl üçün də, Rauf, bu adamın bundan qabaq sənə, məsəl üçün də, raporusunu gətirməyə qədər. Bu, döyülüb, söylüb. Prokuratura bunun başına oynatsın. Bunları zorluyublar. İşləyirsiniz, baxın, diqqətən baxın. Anar Sönü burada bir şeyi etiraf edir, deyə prokuratura bunların başına oynatsın. Onları zorluyublar. Baxın, bir şey verin. Bunları zorluyublar. Ben mən deyiləm. Mən sadəcə gəlmişəm ki, bu poxun üstünü açsın. Kişi kimi deyilən ki, olub. And olsun Allaha dedim, bax, burada görürsən də oturmuşuq çay içirik. Doğrudan da çay içirdi ya. Heç kimdə olan indiyənə qədər əlm açmıyor. Heç bir şeydə. Bir də mən açmışam. Məlim də mənimdir ki, onlar çox ehtiyatlı olar. Bunlar sanki götürüb başına vurub kəsə bilər özü. Nə də, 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 nə
Bravo. Bravo. Bu adamın bundan qabaq sənin məsəl üçün raporunu gətirməyinə qədər bu döyülüb, söyülüb. Prokuratura bunun başını oynatsın. Bunları zavurluyublar da. Bunları zavurluyublar da. Bunları zavurluyublar da. Zavurluyublar. Ha, bizi dostlar, deməli nəzərə alaraq ki, bu material böyükdür, bu gün də vaxt azdır. Gəlin, materialın 19-cu dəqiqəsində qaldıq. Hələlik bu gün yekunlaşdıraq. Sabah qaldığımız yerdən davam edərik.